Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 21-də Əfqanistan İslam Respublikasının Milli Təhlükəsizlik Müşaviri Həmdullah Mohibi və Prezident Administrasiyasının rəhbəri Muhammed Şakir Kərcarı qəbul edib. Əfqanistan İslam Respublikasının Milli Təhlükəsizlik Müşaviri Həmdullah Mohib Əfqanistan Prezidenti Məhəmməd Əşrəf Qaninin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev Əfqanistan Prezidentinin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Əfqanistan dövlətinin başçısına çatdırmağı xahiş etdi. Görüşdə Əfqanistan Prezidentinin münaqişənin ilk günlərində Azərbaycanın verdiği siyasi dəstək və Əfqanistanın Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi yüksək qiymətləndirildi. Ölkələrimiz arasında iki tərəfli münasibətlərə toxunularaq əlaqələrimizin inkişafında əldə olunan nailiyyətlər qeyd edildi. Əməkdaşlığımızın genişləndirilməsi üçün yaxşı potensialın olduğu bildirildi. Azərbaycan və Əfqanistan prezidentlərinin şəxsi münasibətlərinin əlaqələrimizin inkişafında rolu xüsusi vurğulandı. Söhbət zamanı münaqişənin bitməsi regionda təhlükəsizlik və sabitliyin təmin olunmasında əhəmiyyəti qeyd edildi və bunun çoxtərəfli əməkdaşlıq üçün geniş imkanlar yaratdığı bildirildi. Görüşdə iqtisadi təhlükəsizlik, investisiya qoyuluşu, nəqliyyat və digər sahələrdə əməkdaşlığın perspektivləri müzakirə olundu. Söhbət zamanı Lapis-Lazuli beynəlxalq nəqliyyat dəhlizinin inkişaf etdirilməsi, Azərbaycanın Əfqanistanda sülh məramlı əməliyyatlarda iştirakı ilə bağlı məsələlər də müzakirə edildi. Milli Təhlükəsizlik Müşaviri Həmdullah Mohib Əfqanistan Prezidenti Məhəmməd Əşrəf Qaninin məktubunu dövlətimizin başçısına təqdim etdi.